Zeynəb gəldi xəncərin bir tərəfindən tutur çəksin, əlləri kəsildi, qanı qarışdı qardaşının qanına. Zeynəb xəncəri Şimrin əlindən almaq istəyir. Hüseyn də hələ ölməyib, şəhid olmayıb. Hüseyn yeganə şəhiddir ki, diri-diri başın bədənindən ayrılır. Hüseyin, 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 Hüseyin,
toprağını deyaran şahı şehit lan bir ağam alemin derdine lan bir ağam Altında olan Qarabağımızı düşmən tapdağından azad elə.